Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sizləri İsmayıllıdan salamlayırıq və indi sizlərə Ekspres Taksi yeni taksi şirkətimiz İsmayıllı rayonunda fəaliyyətə başlayıb. 7-24 saat qulluğunuzdadır. Azərbaycanın bütün bölgələrinə və İsmayıllı rayonunun istənilən toçkasına getmək istəyənlər hazırda maşın sizlərə təqdim olunur və gördüyünüz kimi nömrələri də sizlərə təqdim olunur. 0222 və əlavə məlumat üçün nəzərinizə çatdırırıq ki, ayıq sürücü və yaxud da navigator, kuryer, yük daşıma, al, gətir. Hər biri bizim ünvanda. Yəni İsmayıllı rayonunda 0222 xidmətinə zəng edərək istədiyiniz ünvana gedə bilərsiniz. Nəzərinizə çatdırırıq ki, səyyar xidmət də göstərilir. Sonda isə nəzərinizə çatdırırıq ki, 0222-yə zəng etdiyiniz zaman zənglər pulsuzdur. Yəni tam pulsuzdur. Həmən şirkətin bir maşını sizlərə təqdim olunur. Gördüyünüz kimi çox gözəl bir maşındır. Hər tərəfdən maşınımız sizlərə təqdim olunur. Biz hazırda İsmayıllının Lahıc qəsəbəsinə gedən magistral yoldayıq və həmən maşından şəxsən biz özümüz də istifadə edirik. Gördüyünüz kimi çox gözəl maşınlardır. Allah sağlıqlarına nəsib etsin. Bir daha nəzərinizə çatdırırıq ki, Azərbaycanın bütün bölgələrinə və İsmayıllının həm özünə, həm də İsmayıllının bütün kəndlərinə getmək istəyənlər 0222-yə zəng edərək istədiyi yerlərə gedə bilər. Ola bilər ki, İsmayıllı rayonuna gələn qardaşlarımız olar, yeyib içərlər, yəni ayıq sürücüyə ehtiyac olsa 0222-yə zəng edib ayıq sürücü də həmən şəxslər tərəfindən, yəni onlara təqdim oluna bilər. Və navigator xidməti də mövcuddur. 0222-yə zəng edərək navigatorda yəni çağıra bilərsiniz. Kuryer də var, yük daşıma da var. Yəni bu qədər. Daha ətraflı məlumat əldə etmək istəyənlər bizim qaynar xəttə, yəni 0222-yə zəng edərək ətraflı məlumat əldə edə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik.